Dünən noyabrın 10-da Azərbaycan Respublikasının Xocalı rayonu ərazisindəki hava limanı yaxınlığında bir il öncə torpaqlarımıza yer edilmiş Rusiyanın rəsmən sülhməramlı sayılan hərbi birləşməsinə məxsus hərbi şəhərciyin ərazisində ilk pravoslav kilsəsi açılıb. Moderator məlumatına görə açılış mərasimində Rusiyanın Cənub Hərbi Dairəsinin komandanının mavini Qarabağdakı sülhməramlı sayılan kontingentin ilk komandanı General-leytenant Rüstəm Muradov və Rusiyanın Qarabağdakı sülhməramlı sayılan kontingentinin hazırki komandanı General-leytenant Genadi Aynaşkin də iştirak ediblər. Təəssüf ki, Qarabağda heç bir rus kilsəsi salamat qalmayıb, Sovet hakimiyyət illərində hamısı bolşeviklər tərəfindən dağıdılıb və buna görə də İsanın mövludu şərəfinə ucaldılan rus pravoslav kilsəsi dini tarixi əhəmiyyət kəsb edir deyə Xankəndi Rus icmasının sədri Aleksandr Badrov bildirib. Xatırladaq ki, dünən eyni məkanda təntənəli açılışı olmuş Rusiya Şöhrət Xiyabanı kimi sözü gedən kilsənin də tikintisinə də rəsmi Bakının icazəsinin olub-olmadığı barədə məlumat yoxdur. Həmçinin ibadətgahın kimin tabeliyində olacaq da müəmmalı məsələdir.